Əvvəllər mənimlə duet oxumaq istəyən adam, o populyar oldu. Getdim studiyada musikantları gətirdim, hamısının pulunu verdim. Gəlmədi. Gülnarə, sənin pulun yoxdur da. Fakt odur ki, sən qabağa gedə bilmirsən. Xalq artistidir indi həmin xanım. Vaqif Gərayzadə müəllimim olub. Yalçın Rızazadə mənim müəllimlərim var. Bir də İlhamə xanım Quliyeva mənə proteje adı verib. Mənə heç bir efirə çağırmırlar, heç bir. Bir dəfə Space-də 3 dənə klip çəkdilər mənə, onu da heç vermədilər. Mən gedirəm ki, mahnımı oxuyum. Mənə deyirlər ki, sən çalış ailə söhbəti. Mənim şəxsi həyatım onlara maraqlıdır. Ona görə də çəkilişdə mənə deyirlər ki, sən öz taleyi danış. Bir paylaşma görə pul istəyirlərsə, mən bunlardan nə istəyim? Mən Bakısız qala bilmirəm, mən Bakısız dura bilmirəm. Bütün məhəlləmiz musiqiçilər olub. Özdə Bakı musiqiçiləri, ifaçıları çox, yəni ifa edirdilər. Hara baxırdın musiqiçi çıxırdı. Yəni qapılar, qonşular hamı musiqiçilər olub. Avtandil müəllim məhəlləmizdə olurdu. Nailə xanım rəhmətli Mir Məmmədli, yoldaşı Hikmət Mir Məmmədli, Allah rəhmət eləsin onlara. Dünyadan köçən musiqiçilərdir. Baxmayın da qadın xeylağı, hava qaralır, işdən gec gəlir, çoxu pıçıltılar gedirdi ki, qonşular zad arasında. Bir gün belə bir söz deyəcəm sizə. Bir gün bir məzəli əhvalat oldu orada, mənim başıma gəldi. Qonşular, gəlirəm işdən görürəm, hamı qonşular yığışıb qapıma. Yəni dalanımıza da hamı yığışıb istəyirlər. Yəni mən də qorxmadım, hələ düz gəldim belə, düşdüm taksidən. Gəldim, hamı düşdü üstümə ki, sən hardan gəlirsən, bu nə vaxtı gəlmək, nə bilim nə. Mən də dedim ki, mənim ailəm bilər, mən bilərəm də. Yəni, onlar özləri məni öz ailəsi bilirdilər. Hələ qonşuları idi bizdə. Mən də, orada kişi xeylağı var idi, hansı ki, bizim dalanda olurdu. Mustafa Subhi məhəlləsi idi. O da mənə çox sərt cavablar da verdi ki, bu nə vaxtı gəlmək, bizi biabır eləyirsən məhləni. Dedim, ay başınıza dönüm, mən musiqiçiyəm, müğənniyəm. Sizi videodan ayırdığımız üçün üzürlü sayın. Miraç YouTube kanalının mənəvi dəstəyə ehtiyacı var. Kanalımıza abunə deyilsinizsə, abunə olmağı, videolarımızı bəyənib paylaşmağı unutmayın. Əgər maddi dəstək olmaq istəyirsinizsə, aşağıda gördüyünüz Patreon linkinə daxil olaraq bizə dəstək ola bilərsiniz. Xoş izləmələr. Hamı gördü efirdə məni 7-17-də. Ondan sonra dayı da mənə dəstək olurdular. Mən gələndə orada məhəlləmizdə indi qədəşlər deyilir də onlara. Otururdular belə samballı qədəşlər otururdu. Mən gələndə, taksidən düşəndə hamı dururdu ayağa ki, bəs hörmət barəsində də xanım gələndə kişilər qalxırdı ayağa ki, çömbəlib oturmasınlar da, belə. Mən məktəbdə oxuyan zamanı da 80-cı illəri götürək, 81-də 1-ci sinifdə oxuyurdum. O vaxtdan mənim nənəmlə böyümüşəm, nənəm gəlirdi, dayanırdı məktəbin qabağında, məni qarşılayırdı. Bakı, yəni qızları tək heç vaxt gəzməzdilər. Evdən çölə çıxıb məktəbə gedirdilər, dallarıca anaları tez çıxırdı, qarşılayırdı. Daha məktəbdə uşaqlar, oğlanlar nənəmi görəndə qıraqdan keçirdilər. Ona görə ki, böyük, kiçik var idi, bir qorxu var idi valideynlə. İndi biraz dəyişilib zamanə. Nə bilim, o vaxt mənim nənəm kvartiran saxlayırdı bizim həyətdə. Gəlirdi biz rayondan kvartirantlar. Bir həftə idi. İkinci həftə görürdü ki, buralarını belə qızardıblar. Nənəm deyirdi, vəxsəy deyirdi. Buna bax, deyir. Bir həftədir gəlib, atası gələndə mən buna nə deyəcəm? Bilirsiniz necə? Nəzarət olmalıdır.
O vaxt hər nəzarət var idi, indi yoxdur. İndi başlı başına, yəni buraxılırlar, nəzarət olmur uşaqlara. 7-17, Qızılaçar, sonra Azeristar, Brilliant xanım Dadaşovanın akademiyasında olmuşam, orada da olmuşam, bəli. Bir dəfə belə bir şey oldu. Əvvəllər mənimlə duet oxumaq istəyən adam, sonra mən illər keçəndən sonra o uca populyar oldu. Mən ondan xahiş elədim, mənimlə duet oxusun. Dedi, hə oxuyaram. Getdim studiyada musikantları gətirdim, hamısının pulunu verdim. Gəlmədi. Gözlədik. Yəni gəlmədi. Ondan xahiş elədim. Belə qonağımız oldu tədbirdə. Yəni bir tədbirə bir yerdə düşdük. Ondan xahiş elədim. Dedim, mənlə heç kim duet oxumayıb bu vaxtacan. Amma mən dedim, çox istəyirəm ki, bir tərəf müqavilim olsun, onunla bir duet oxuyayım. Dedi, problem yoxdur. Mənim bir daha mahnı var. Düzdür, o mahnı oxunub, Eyüp Yaqubov oxuyub onu. Azəri torpağı. Onu rusca oxudu. O da tutmadı. 91-də mən Sara radiosu var idi. Orada çıxışlarım çox idi. O vaxt mən elə pastayan mahnılarımı yazıb ora göndərirdim. Mənim ilk növbədə bir mahnım var idi. Gözəl bəstəkarımız var. O mənə padarka eləmişdi, hədiyyə eləmişdi onu. Sonra zəng elədi ki, Gülnarə, sənin pulun yoxdur da. Fakt odur ki, sən qabağa gedə bilmirsən. Gəl, mən o mahnını məndən istəyirlər. Xalq artistidir həmin xanım. Özdəki, yəni çox bəhk gedən xalq artistlərdəndir. Dedi, gəl, mən o verim ona. Sən onsuz da qabağa gedə bilmirsən də hələ. Haçansa verərəm sənə mahnı. Mən də hələ indiyənə kimi gözləyirəm mahnımı. 2000-ci ildə İncəsənət Universitetinə qəbul oldum. Əvvəllər Medisinskidə oxumuşam, amma onu elə bil ki, 2 il oxudum. Diplomum evdədir, yatır. İşləmədim. Mən xoşlamıram kimsə rəhmətə gedir, kimsə... Yəni, mən sevinç xoşlayıram da həmişə. İncəsənət Universitetinə girdim. Konservatoriyada Bülbülün otağında dərslər keçirdim Elmira Kuliyeva ilə. Yəni, mənim müəllimim olub, hazırlıqda olmuşam. O vaxt Azərin, indi Azərindir də, ana xanımla bir yerdə gedirdik, oxuyurduq orada. Səsimizi düzəldirdi müəllimə. Deməli, İncəsənət Universitetinə 2000-ci ildə qəbul oldum, oxudum. Sonra problemim oldu. Evdə uşaqlar xəstələndi. Biraz maddi problemlərim oldu. Bilmirdim, evin damını düzəldim. O vaxt Sovetskidə damlar qırı idi axı. Bilmirdim, onu düzəldim. Bilmirdim, uşaqlarıma baxım. Özdəki çətin idi də mənim üçün. Uşaqlar da balaca idi. 7 yaşları var idi. Birini 7, birini 8. Getdim ki, imtihana girim. Məni kəsdilər imtihandan. Sonuncu, 5-ci elə bil ki, kursdan. 5-ci kurs, sonuncu imtihanından kəsdilər məni. Kəsdilər, mən də indiyənə kimi diplomu ala bilmirəm. Yəni, heç diplom lazım da deyil mənə. Amma mən savadım var. Vaqif Gərayzadə müəllimim olub, Yalçın Rızazadə mənim müəllimlərim var, bu 2 müəllimə. Bir də İlhamə xanım Quliyeva mənə proteji adı verib, yəni rəhmətlik. Deyib ki, mənim tələbəm. Amma fakt odur ki, o indi yoxdur dünyada da. Allah hamıya can sağlığı versin, ölənlərə rəhmət eləsin. Pul yoxdur, nə mahnı var, nə klip var, nə televiziya var. Mənə heç bir efirə çağırmırlar, heç bir. Bir dəfə Space-də 3 dənə klip çəkdilər mənə, onu da heç vermədilər. O birisi kanallar da ki, hamı ancaq söz verir də, deyir, o yetimə gəl deyən çox olur. Mən də ki, inanıram hamıya ki, gözləyirəm. Mən gedirəm ki, mahnımı oxuyayım. Mənə deyirlər ki, sən çalış ailə söhbəti, nə bilim, mən də fikirləşirəm ki,
Mən axı qürurum var da. Mən heç vaxt heç kimə əyilən adam olmamışam. Mən niyə axı çəkim öz həyatımı, sonra da mənə zənglər olsun ki, yəni bizim həmkarlar da tərəfindən müqavillər, nə deyirlər ona? Tərəf müqavillərimin bəziləri, əməkdar artist, xalq artistləri zəng eləyib mənə desinlər ki, niyə sən öz ailə işi, bütün hamısını cəmaata danışırsan, güya sənə kiminsə yazığı gələcək. Vallahi mən heç vaxt heç kimdən qəpik də istəməmişəm. Nabarot, yəni mən hamıya kömək eləmişəm. Hələ mənim əziyyətli canımla hamıya əl tutmuşam. Hələ olub ki, burada qonşular da təsdiq eləyə bilər, çoxları vaxt olub məndən gəlib nisiyə aparıblar, vaxt olub gəlib mənim, yəni o pandemiyada dükanda işləyirdim, gəlib nəsə verirdim onlara, yəni hamının çətin günü idi də. Mən düzün desəm, çoxunu dinləmirəm. Səs yox, ancaq vücuddur. Başqa, tək səs söhbəti deyil. Səs olsa da, mahnılar 3 notdan ibarətdir. Bunun yoxdur. Vstupleniyası, əvvəli, atributumu yoxdur. Yuxarı qalxanda kulminasiyası yoxdur. Mən indi mahnıdan danışacağım insanlara, bu maraqlı deyil. Mənim şəxsi həyatım onlara maraqlıdır, başa düşürsünüz. Ona görə də çəkilişdə mənə deyirlər ki, sən öz taleyi danış. Amma siz sağ olun ki, mənə demirsiniz o sözü. Yəni mənim ən toxunulmaz yerim mənim evimdir. Mən həmişə qorumuşdum neçə illərdir. Mən çıxanda bayrağa, hamı elə bilirdi ki, mənim 2 dənə villam var. 3 dənə maşınım var, 9 dənə nə bilim neyim var. Mən hələ göstərmişəm. Çünki vid fasonumu həmişə samballı göstərmişəm özümü. Özə ki, yaxşı samballı yerlərdə oxumuşam. Bu Mərdəkandan tutmuş, düz, ən xod gedən, ən qaymaqlı yerlərdə oxumuşam. Mən televizora baxanda o vaxtı görürdüm ki, Hacı Baba oxuyurdu muğamlar, efirlərdə istəyərəm görüm. Daha müsabiqələr yox. Müsabiqə istəmirəm görmək. Çağırırlar, deyirlər ki, sonra SMS göndər. İstəmirəm. Tək mən yox, mən darıxmışam, bilirsiniz hansı musiqilər üçün? Tofiq Quliyevin musiqiləri üçün. Çox darıxmışam. Tək mən yox, hamı, bizdə ətrafda nə qədər insanlar var, xoşlayırlar. Köhnə Bakı mahnıları. Arada mən çağırırlar da, gedirəm. Deyirəm ki, mənə deyirlər ki, Bakı mahnıları oxu, Bakı mahnıları. Deməli, insanlar darıxıb da, işim yoxdursa, yəni efirə də çıxmıramsa, deməli, mənim yerimə kimsə çıxır da, başqa adam. Onun da həmin, yəqin imkanı çoxdur. Onunla da qabağa gedir. Mənim imkanım yoxdur, mən oturmuşam evdə, hələ də öləcəm. Heç kim də məni xatırlamayacaq. Bəlkə də indi arada bir dənə müğənni göstərirlər keçmişdən. Heç adını da bilmirsən. Göstərirlər ki, bu adam oxuyub haçansa. Bir dənə mahnısını tapıblar hardansa, arxivdən. Qoyurlar həmin adamı. Mən baxıram belə, deyirəm, Elmira Rəhimovadır. Yox, o deyir. Filankəsdir, yox, o deyir. Hanı Elmira Rəhimova? Hanı o xanım, onun mahnıları? Niyə oxuyan yoxdur? Sağ olsun, Əli Mirəliyev yenə çıxır da, görsədir özünü. İndi o da mahnılar oxumur ki. Ancaq axır zamanlar hamını dalaşır. Nəyə görə? Çünki gündəmdə qalsın. Gəlin düz danışaq da. Bu 7-17 konsertindən çıxırdıq. Gedirdik restoranda. Çox adam qorxurdu da. O vaxtlar köhnə vaxtlar idi. Çox adam restorana heç ayaq basa bilmirdi. Toylar da az idi. Mən sizə deyim, toyları palatkalarda eləyirdilər də, məhəllələrdə. Heç nə restoran, restoran nədir, belə deyir. Biz belə deyirdik.
Arada çıxırdıq, oxuyurduq. Yəni indiki devirlə, indi restoran bir dənə palatka toyu yoxdur. Yəni uje müasirləşmə gedir də. Adətən bir də görsən məclisdəsən, bəylə gəlin mahnısı yoxdur. O vağzalı. Başqa bir vağzalı ilə gəlirlər. Yəni vağzalı yox, başqa bir müasir mahnı ilə bəylə gəlin girir içəri. Deyirsən ki, bəs bunun vağzalısı hanı? Hanı bunun yəni aş gətirəndə nə mahnı ilə gəlirdi? Birazdan aş gətirəndə replə gələcəklər. Yəni aşı replə ya popla gətirəcəklər. Çünki aşın da öz musiqisi var. Vağzalının da, nə bilim, bir ara baxırdın qızlar ayrı, qadınlar əyləşirdi toylarda. Kişilər ayrı, bir yerdə olmurdular. Sonra yavaş-yavaş kampaniya oldu. Yəni bir yerdə oturmağa başladılar restoranlarda, toy eləyirdilər. İndi həyatımız da hələ oldu da. Əvvəl ayrı-ayrı idi, bağlı idi, indi açıq-saçıq. Mən uzun illərdir toya getmirəm. Əvvəllər gedirdim. Aparıcı yox, oxuyan kimi gedirdim. Aparıcılar aparırdı məni. Sonra birdən-birə hər şey dayandı. Ona görə ki, yox ki, hələ bir ki, nəzər deyildi, göz deyildi, bilmirəm nə oldu bizə. Birdən-birə oldu. Deyir, arada yoldaşım deyir mənə ki, sənə deyir, qocalırsan, ona görə aparan yoxdur. Amma mənə elə gəlir ki, mən qoca deyiləm. Hələ mənim, yəni, bu dəqiqə mənim repertuarım, mənim mahnılarım hansı bir müğənnidən geri qalmır. Yəni, tanınmışlardan söhbət gedir. Bir dənə toyu DJ ilə yola verəndə nə olacaq? Hələ də olacaq da. Bir dənə toy olur, DJ qoyurlar. Böyük toy, kiçik toy, fərqi yoxdur. Mənim yoldaşım DJ olub da əvvəl, səs rejissoru, həm də aparatı. Onu çağırırdılar restoranlarda. Administrator pul danışırdı onun üçün. Tutaq ki də, mən bilmirəm nə qədər, soruşmamışam. 300 manat, 150'sini verirdi ona, 150'sini qoyurdu cibinə. Həmin toyda da deyir ki, bəs şeydir, bəy gəlin girəcək içəri. Yoldaşıma deyirlər ki, bəs tez ol, bir dənə vağzalı, yox, qaynata, qaynanalara söz ver, deyib. Yoldaşım da belə dönüb dala, köy musiqiçilər oturub da orada. Heç kim yox deyə, boş stullardır. Deyib, hörmət eləyin də, deyir. Bəs çalançılara hörmət eləyin. Özü tək deyə, yazıq. Amma belə. Birazdan da, yəni suni intellekt də onun kimi bir şeydir də. Yəni birazdan nə müğənni, nə heç nə lazım olmayacaq. Səs yazılacaq, hələ o fonoqramı verəcəklər. Heç müğənni lazım olmayacaq, mən sizə deyirəm də. Mənim o vaxt qəzet var idi, 525. Orada mənə yazmışdılar da mənim haqqımda. Ev, 3 otaq mənzil, yəni də ev. Maşın, Volvo, açarları qabağıma qoymuşdular. Yoldaşımın özünə hələ, deyim də, bir 5-6 ilin söhbətidir. Heykəlini deyirdilər qızıldan eləyək. Yəni, sponsorviç eləmək istəyən adamlar var idi, var. Var idi, indi yoxdur. Çünki hamıya yoldaşım cavab verdi, necə lazımdır. Yəni, bizə heç kimin artıq pulu lazım deyil. Mən hamıya xahiş edirəm, TikTokda yazıram ki, mənim mahnımı paylaşın. Adi bir paylaşmağa pul istəyirlər, ay cəmaat. Bir paylaşma görə pul istəyirlərsə, mən bunlardan nə istəyim? Timboli vəziyyətimi də bilənlər indi biabr olmuşam da, bilirlər. Amma yəni pul istəyirlər. Hara baxırsan puldur. Bir dənə paylaşımı pulla eləyirlər. Bir dənə çəkiliş istəyirsən elətdirmək. Deyirsən, biraz kömək elə, sonra yəni ödəyərəm. Onlara da qınamıram, onlar da ehtiyacı var. Sadəcə
nə bilim, heç kimin o palajeniyasına girə bilmir də, yəni onun yerinə qoymur heç vaxt. Bizdə bir dənə bu pisdir ki, insanlarda birlik yoxdur. Mənə üçün pisdir, bəlkə başqalarında var birlik. Yoxdur, heç nə qohumlar tərəfindən birlik yoxdur, nə heç kimdən. Özünüz görürsünüz də, özünüz gəldiniz, gördünüz. Bu Miras kanalı çox sağ olun. Əziyyət çəkdiniz. Mən Orxan bəyə təşəkkürümü bildirirəm. Düzdür, onu tanımıram, görməmişəm üzünü. O mənə tanımaya mənə dəstək oldu. Sizin kimi gözəl insanlarla mənə tanış elədi. Yerdə, göydə zinətə dönsə, bütün aləm cənnətə dönsə, mən Bakısız qala bilmərəm. Mən Bakısız dura bilmirəm. Mən Bakısız qala bilmirəm. Mən Bakısız dura bilmirəm.